Cahan Tobacco International Bakıda keçirilən Interfood sərgisində iştirak edir. Cahan Holding şirkətlər qrupuna daxil olan Cahan Tobacco International Azərbaycanda tütün məmulatları və qəlyan istehsal edən, onların satışı və marketingi ilə məşğul olan ilk yerli şirkətdir. 2006-cı ildən Naxçıvanda fəaliyyətə başlayan müəssisə müasir texnologiyalar tətbiq etməklə yanaşı son illər məhsulların çeşidini xeyli artırıb. Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyev 10 avqust 2017-ci il tarixində Azərbaycan Respublikasında tütünçülüyün inkişafına dair 2017-2021-ci illər üçün dövlət proqramını təsdiq edəndən sonra Cahan Tobacco International şirkəti tütün yetişdirmə və hazır məhsul istehsalı üzrə fəaliyyətini daha da gücləndirib, ən müasir avadanlıqlar alıb və illik istehsal gücünü 5 milyard ədəd səviyyəsinə çatdırıb. Bütün dünyada məşhur olan Türk tipi Oriental və Amerikanın Virginia tütün növlərinin Naxçıvan Muxtar Respublikasında yetişdirilməsi ilə yanaşı, həmçinin xaricdən gətirilmiş professional texniki heyət və yeniliyə açıq istehsalçılar sayəsində qısa bir müddətdə dünya standartlarına cavab verən keyfiyyət əldə edilib. Cahan Tobacco şirkəti istər yerli, istərsə də dünya bazarında ölkəmizi müvəffəqiyyətlə təmsil etmək ilə yanaşı, ölkə iqtisadiyyatına töhfə verir. Şirkətin 2019-cu ildən başlayaraq məhsullarının xaricə satışı istiqamətində atdığı addımlar yüksək nəticə verib. Son illərdə Cahan Tobacco-nun ixrac tədarükü Rusiya, Ukrayna, Türkmenistan, Qırğızistan, Tacikistan, İraq, Səudiyyə Ərəbistan, Yaman və Liviya kimi ölkələrə Made in Azərbaycan markası ilə həyata keçirilib və bu istiqamətdə uğurlu addımlar atmaqda davam edir. 18-20 may tarixlərində Bakıda keçirilən Interfood sərgisinin iştirakçısı olan Cahan Tobacco International öncəki illərdə Hollandiya, Almanya, Dubai kimi ölkələrin sərgilərində iştirak edərək ölkəmizi layiqincə təmsil etmişdilər.